Salam əziz tamaşaçılar. Söz verdiyim kimi bu gün üzüm mürəbbəsinin bişirilməsi, bişirilməsi, hazırlanması qaydasını sizlərlə bölüşəcəyəm. Siz tərəfdə bu mürəbbənin necə hazırlanmasını bilmirəm. Biz tərəfdə analar, nənələr bu mürəbbəni aşağıda qeyd etdiyim qaydada hazırlayırlar. Üzüm mürəbbəsinin hazırlanması üçün iri dənələri olan, tumu mümkün qədər az olan, tumları xırda olan üzüm növündən alınır. Əvvəlcə aldığınız üzüm salxım saplağından təmizlənib dənələnir. Yaxşı yuyulduqdan sonra süzgəcə qoyularaq suyu süzülür. Su süzüldükdən sonra üzümün çəkisini bilmək üçün çəkilir. Çəkisini bildikdən sonra isə üzümün hər kiloqramına digər mürəbbələrdən fərqli olaraq, digər mürəbbələrin bişirilənməsindən fərqli olaraq 1 kilo deyil, 1 kiloqram deyil, 800-850 qram şəkər tozu əlavə olunur. Şəkər tozunun miqdarı üzüm mürəbbəsinin bişirilməsi vaxtı ona görə az götürülür ki, sonradan mürəbbənin tərkibində olan şəkər kristallaşır və mürəbbə keyfiyyətsiz görünür. Siz mürəbbə bişirmək üçün nəzərdə tutduğunuz qabı nə zəif, nə də çox cür olmayan odun üzərinə qoyduqdan sonra şəkər tozunu və suyu qeyd olunan miqdarda həmən qaba əlavə edirsiniz. Adi qaydada həmin şəkər tozu odun üzərində təmiz əriyib qaynadıqdan sonra üzüm dənələrini üzüm bişirəcəyi üz qaba əlavə edirsiniz. Meyvənin hamısı həmin o mətə, siropa qarışsın deyə, üzəri örtülsün deyə ya şəfkirlə, yaxud əl üzün altında olan hər hansısa bir mətbəx aləti ilə üzüm dənələrini ehtiyatlı şəkildə əzilməsin deyə mətin içinə daxil edirsiniz. Mürəbbənin tam hazır olması üçün 1 saat, təxminən 1 saat qaynatmaq lazımdır. Mürəbbə bişirilən vaxt, qaynadılan vaxt, üzərinə yığılan köpüyü, kəfi götürmək lazımdır. Çox vaxt üzümün çəyirdəkləri, tumları, həmin o köpüyə, kəfə qarışıb, üzə çıxır, mürəbbənin üzünə çıxır. Kəfkirlə çox asla qaydada həmin çərdəkləri də götürmək üz məsləhətdir, götürmək lazımdır. Bundan sonra mürəbbənin bişib-bişməməsini yoxlamaq üçün keçmiş vaxtlardan istifadə olunan sadə bir üsuldan istifadə edirsiniz. Üzümün mətindən bir qədər götürüb kiçik bir boşqaba yaxud nəlbəkiyə bir xörək qaşığına yaxın miqdarda töküb azacıq soyutduqdan sonra həmin mət olan qabı xəfifçə əyib üzərinə baxırsınız. Əgər mətin üzərində bir az qırışların əmələ gəlməsini müşahidə edirsinizsə, deməli, mürəbbə tam hazır vəziyyətdədir və odun üzərindən götürmək olar. Yadınıza saxlayın ki, mürəbbə tam soyumamış mürəbbəni şüşə taralara yığmaq olmaz.
Əgər hər hansısa bir sualınız olsa, yenə də videonun aşağısında şərh yerində suallarınızı verin. Mən yenə də soruşub sizə suallarınızın cavabını bildirəsiyəm. Sağ olun, var olun.